Xırdalan şəhərindəki Heydər Əliyev mərkəzində 28 may Respublika günü münasibətilə tədbir keçirildi. Bilik fondu ilə Heydər Əliyev mərkəzi arasında imzalanmış nəhət protokol çərçivəsində keçirilən tədbirdə əvvəlcə dövlət himni səsləndirildi. Saray qəsəbə 3 nömrəli tam orta məktəbi şagird və müəllim kollektivinin hazırladığı Şanlı tariximizdən bir gün adlı tədbir öz möhtəşəmliyi ilə yadda qaldı. Tədbirin təşkilatçısı Saray qəsəbə 3 nömrəli tam orta məktəbin direktoru, Bilik fondunun Abşeron rayon üzrə nümayəndəsi əməkdar müəllim Təyyib Hüseynova çıxış edərək bildirdi ki, Müsəlman Şərqində ilk demokratik respublika olan Azərbaycan Xalq Cümhuriyyəti ölkəmizin çoxəsrli sosial-iqtisadi, ictimai-siyasi və mədəni inkişafının, xalqımızın milli oyanışı və dirçəliş prosesinin məntiqi nəticəsi kimi meydana çıxıb. Azərbaycan Xalq Cümhuriyyəti xalqımızın siyasi şüur səviyyəsinin, intellektual və mədəni potensialının, yüksək istedad və qabiliyyətinin göstəricisidir. Cəmi 23 ay fəaliyyət göstərməsinə baxmayaraq, ilk Respublika dövründə həyata keçirilən tədbirlər müstəqil dövlətçiliyimizin əsasının yaradılması və gələcək inkişaf yolunun müəyyənləşdirilməsi baxımından mühüm əhəmiyyət kəsb etdi. Təyyib Hüseynova vurğuladı ki, xalqımız yeni tarixi şəraitdə öz dövlət müstəqilliyini bərpa etdikdən sonra ümumili lider Heydər Əliyevin rəhbərliyi altında Xalq Cümhuriyyətinin ənənələrini əsas tutaraq müstəqil Azərbaycan dövlətini yaratdı. Lakin Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətindən fərqli olaraq mürəkkəb vəziyyətdə öz müstəqilliyini və suverenliyini qorumağı və möhkəmləndirməyi bacardı. Dövlətçiliyin qorunması üçün qətiyyətli tədbirlər görüldü. Ölkədə davamlı ictimai-siyasi sabitlik bərpa edildi. Ümumili lider Heydər Əliyevin şah əsəri olan müasir Azərbaycan hazırda Prezident İlham Əliyevin rəhbərliyi altında dünyanın ən inkişaf etmiş ölkələri sırasında layiqli yetdir. Bugün məhz Prezident İlham Əliyevin uğurlu siyasəti nəticəsində ölkəmiz iqtisadi artım tempinə görə dünya dövlətləri arasında ön mövqələrə çıxıb, regionun lider dövlətinə çevrilib. Tədbirdə Abşeron rayon Ağsaqqallar Şurasının sədr müavini Nadir Ağayev, rayon təhsil şöbəsinin müdir əvəzi Pərviz Əhmədov və digər natiqlər çıxış edərək mövzu ətrafında öz fikirlərini səsləndirdilər. Sonra məktəblərin ifasında Cümhuriyyət tarixindən bəhs edən səhnəciklər, müstəqil Azərbaycana, vətənə həsr olunan şeirlər, musiqilər səsləndirildi, milli rəqslər ifa edildi. Tədbir böyük maraqla qarşılandı. Nizami Rəsulov, Emin Kamiloğlu, Dünya TV.